Mərkəzi seçki komissiyasında iclas keçirilib. Parlament seçkilərinin nəticələrinin açıqlanacağı vaxt barədə məlumat verilib. Mərkəzi seçki komissiyasının sədri Məzahir Pənahov bildirib ki, ilkin nəticələr gecə açıqlanacaq. Bu isə yekun nəticə deyil. Çünki dairələrdə protokollar 2 gün ərzində Mərkəzi seçki komissiyasına təqdim ediləcək. Seçkilərdə AK Partiyanın səlahiyyətli nümayəndələri qeydə alınıb. Bunu isə Mərkəzi seçki komissiyasının katibi Arifə Muxtarova deyib. Bildirib ki, AK Partiyanın 13 nəfər səlahiyyətli nümayəndəsi qeydə alınmaq üçün müraciət edib. Məsələ səsə qoyularaq qəbul olunub. Sümbül Hüseynova, Vüsal Bayramov, APA TV.